Salam hörmətli tamaşaçılar, xoş gördük sizi. 5-cə dəqiqə diqqətinizi cəmləşdirin. Sizə çox maraqlı bir yazıçının seçilmiş əsərlərini təqdim edəcəm. Bu, dünya şöhrətli yazıçı Stendhal'dır. Bu, fransız yazıçıdır. 1783-cü ildə anadan olub, 1846-cı ildə dünyasını dəyişib. Əsl adı Marie-Henri Bayle'dir. Stendhal bunun təxəllüsüdür. Təsəvvür edin ki, bu yazıçının 200-ə qədər təxəllüsü olub. Ancaq bütün yaradıcılığının əsas şedevrlərini məhz Stendhal adı ilə yazıbdır, təxəllüsü ilə daha doğrusu. Əsasən roman və novellaların müəllifi kimi məşhur olub. Azərbaycanda da bunun əsərləri, xüsusən Qırmızı və Qara bir neçə dəfə nəşr olunub. İndi seçilmiş əsərlərində bunun yaradıcılığının yeni nümunələri ilə tanış ola biləcəksiniz. Stendhalın yaradıcılığının bir gözəlliyi də orasındadır ki, Napoleon haqqında yüzlərlə kitab çap olunub, biografik kitablar və yaxud onun döyüş səhnələri, imperator kimi, sərkərdə kimi, dövlət başçısı kimi. Lakin Napoleonun həyatının biografik ən gözəl əsərlər sırasında birinci yerdə duran məhz Napoleonun həyatıdır. Bu, Stendhalın yaradıcılığının demək olar ki, şedevridir. Hətta 1800-cü ildə Stendhal Napoleonun İtaliya yürüşündə iştirak edib. Napoleon'u yaxından görübdür, onunla ünsiyyətdə olub. 1806-1814-cü illərdə bilirsiniz ki, Napoleon bir sıra ölkələrə hücum edib, 1812-ci ildə Rusiyaya hücum edib, Moskvanı oda qalıbdır və həmin dövrdə də Stendhal onun yanında olub. Ona görə də Stendhalın bu Napoleon haqqında biografik əsərində təbiilik, reallıq çox güclüdür. Stendhal'da diqqəti nə cəlb edir? Dövlət və millət, dövlət və xalq, zaman və şəxsiyyət, cəmiyyət və şəxsiyyət. Bu kimi problemlər Stendhal'ın yaradıcılığının məğzini, əsasını təşkil edir. Bütövlükdə isə Stendhal ictimaiyyət və əxlaq mövzusunu demək olar ki, bəzən qabarıq şəkildə, bəzən açıq şəkildə, bəzən gizli şəkildə, ancaq hər halda bütün əsərlərində özünün bu ideyasının əxlaq çürüklüyünə nifrətini bariz şəkildə biruzə verir və mürəkkəb hadisələr məhvərində, dramatik, kolliziyalı toqquşmalar nəticəsində bu mövzuya, bu ideyaya demək olar ki, müxtəlif səpkilərdə toxunur və özünün çox qəribə, maraqlı və bugün də müasir səslənə biləcək fikri, ideyası, əqidəsi var. İstəyirəm sizə yenə də dilimizdə olan, az işlənən sözlərdən bir neçəsini xatırladım. Qarnaq. Bu adətən qar talasının altında olur. Bir növ orada elə bil ki, gizləş yeri kimi də görsənir. Bir də görürsən ki, yayda o quzey tərəflərdə qar ərimir, sürü o qarnağın altına girib orada da istidən qoruna bilir. Yozdaq. Qoyun adətən doğum ərəfəsində sürüdən ayrılır. Ona höyl eləyir də deyirlər. Və bunda çobanlar onu görən kimi yozdaqdır. Yozdaq qoyunu həmişə diqqətdə saxlayırlar ki, birdən elə yerdə balasını doğa bilər ki, o balaya xərər gələ bilər. Nəsə xoşa gəlməz hadisələr baş verir. Hölləşmə. Bir də görürsən ki, iki qoç və yaxud iki buğa və yaxud iki kəl bir-biri ilə kəlləşirlər. Bunu vəhşi heyvanlarda da görürük. Dağ marallarında, dağ keçilərində və s. Bax, buna hölləşmə deyirlər. Beləcə, mən əminəm ki, hölləşmə heç vaxt insanlar arasında olmamalıdır. İnsanlar, xüsusən uşaqlar bir-biri ilə mehriban, ünsiyyətli, səmimi davranmalıdırlar ki, aralarında narazılıqlar olmasın. Sağ olun, gələn görüşlərimizə dək.